Göyçayda bədbəxt hadisə baş verib. 48 yaşlı rayon sakini yaşadığı evin hamamında dəm qazından boğularaq ölüb. Hadisə rayonun Rəsul Rıza küçəsində rayon sakini İlqar Mehdiyevə məxsus fərdi yaşayış evində qeydə alınıb. Hadisədən təqribən 5 saat sonra xəbər tutan yaxınları onu xilas etməyə çalışıblar. Hadisə yerinə dərhal Göyçay rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım briqadasının əməkdaşları cəlb olunub. Həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. İşdən gəlib yorğun arğın, heç yuma girib, içəridə də bu pit mütkadı deyirəm, onun uqardan da belə deyək, bilməyib, özündən gedib, yani keçinib qalıb. Nə qədər vaxt qalıb oldu? Qalıb bir haradasa 3 saatdan belə. Açıq yer olmayıb. Açıq yox, açıq olmayıb. Forçka bağlı olub, dəm qazından ona görə. İçdiyimizə görə bu özü kombi ustası olub. Kombi ustası bəli. Necə baş verib ki, bunu hiss eləmir? O da qismət. Güya çıxardacaqdı çölə, təzələyəcəkdi. Belə alındı da. Bilmədən, hə. Hal aparıb, bilməyib, huşunu itirib. Təcili yardım gəlir. İki evladı var, Türkiyədə dedilər, necə görə gəlməlidirlər. Xeyr Allahdan, nə bilim vallaha. Təcili yardım gəlib. Gəldi, gec idi. Gec idi. Mən Bakıda yaşayanam. Prosta eşitdim, elə gecə saat 2-də xəbər gəlib mənə də ki, bəs rəhmətə gedim. Mən heç bir bura gəlib çatandan sonra mən bildim ki, dəm qazından ölüb də yəni. 8-də girib bir şamama çinməyə, yoldaşı ilə üzr istəyirəm. Elə çimdikləyə yerdə bir də görüblər ki, halı pisləşib ikisində. Obşim 8-dən girən adam bir də 2-nin yarısı gəlin oyanıb. Yerdə olula oyanıb. Obşim görüblər ki, daha ondan sonra da hayqı, qışqırıq yad ora bura, cəmat ondan sonra tökülüb gəlib bilə. O qədər yəni, hə, 8-dən 2-nin yarısına can, hə, gecə 2-nin yarısına can qalıb hamamda yerdə asfaltın üstündə. Hə, heç kimdə hələ anam, atam da o bir evlərdə olur. Yəni, yaşlı adamlardır. Atam da təzə infarkt keçirib. Heç nə beləncini, yəni bilən olmayıb. Sonradan elə hakiyə hamı yığılıb qonum qonşu. Ondan sonra polisiyyət də gəldirlər belə. Təcili yardımda artıq? Gəliblə, təcili yardıma da zəng eləyiblə, gəliblə götürüb aparıblə ondan sonra. Kimə yani, olmayıb? Yox, yox. Burada keçirib? Burada. Ucaq uşaqlar gəlib, yaxın çevrə əmüşahiyyət olub da. Yezinəmiz gəlib götürüb eləyəndə görürük ki, ucaq donub da, elə bir şey daha yerdə qala-qala, keçinib çoxdan. Onun meydi müayinə olunması üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertizası və Patoloji Anatomiya Birliyinin Göyçay rayon şöbəsinə yerləşdirilib. Hazırda faktla bağlı Göyçay rayon prokurorluğunda araşdırma aparılır.